zəng gəldi, ona görə mən canlı yayımı kəsmə məcburiyyətdə qaldım. Mənə deməli Vüsal Süleymanovun nömrəsindən bir zəng gəldi. Mən çox təəccübləndim ki, bu nömrə necə olub ələ keçirilib. Mən istəyərdim ki, cənab prezidentin jurnalistlərlə görüşündə çıxışını sizə səsləndirim. Bizim tariximizin şanlı səhifəsidir. İlk demokratik respublika olmuştur müsəlman aləmində və o respublikanın baniləri Azərbaycan xalq qarşısında çox böyük xidmətlər göstərmişlər. Məmməd Əmin Rəsulzadə, Fətəli xan Xoyski, digər rəhbərlər, onların dünya görüşü, cəsarəti, xalqa olan bağlılığı bir nümunədir hər bir Azərbaycanlı üçün. Ona görə onların əziz xatirəsi bizim üçün daima qürur mənbəyidir və müstəqillik mövzuları ilə dərc edilən araşdırmalar nəticəsində yaradılan əsərlərə böyük ehtiyac var. Çünki bugünkü Azərbaycan Xalq Cümhuriyyətinin varisidir və bizim əsas müstəqillik bayramımız da 28 may bayramıdır. Çünki o vaxt Azərbaycanın dövlətçilik əsasları qoyulmuşdur. Ancaq biz yaxşı bilirik, siz də hamıdan yaxşı bilirsiniz ki, o vaxt ölkə ətrafında və hətta ölkə daxilində gedən proseslər imkan vermədi ki, bu müstəqillik qorunsun. Cəmi 2 ildən sonra müstəqillik əlimizdən alınmır. Dostlar, deməli, cənab prezidentin daha bir çıxışı var bu barədə. Deməli, tarixi xidmətlərinə görə daha da əziz, daha da yaxın olmuş. baxın dostlar. Daha da yaxın olmuş. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması və 2 il ərzində fəaliyyəti tarixi hadisə idi. Və Azərbaycan o ölkələrdəndir ki, hələ 100 il bundan əvvəl ən ülvi demokratik dəyərləri nəinki bəyan edib, öz əməli praktiki fəaliyyətində onları təmin edib. Dostlar, təşəkkür edirəm. Və Əlfəz Elçi bəyin də bu barədə çıxışı olub. 75-ci il dönümü tamam olur. Düz 75 il bundan əvvəl may ayının 28-də Azərbaycan Milli Şurası İstiqlal bəyənnaməsi elan etməklə Azərbaycan xalqının təkcə şərəfini və namusunu deyil, onun məhv olmaq təhlükəsi ilə qarşılaşmış fiziki mövcudluğunu da xilas etdi. Azərbaycan Cümhuriyyəti 19-cu yüzilliyin sonundan başlanan, 20-ci yüzilliyin əvvəllərində genişlənən milli azadlıq və milli demokratik hərəkatın bilavasitə nəticəsi idi. Beşiyi başında Zərdabinin, Əlibəy Hüseynzadənin, Ağaoğlunun, Topçubaşovun və digərlərinin durduğu milliyyətçi hərəkat Azərbaycan Cümhuriyyətini doğurdu. Bir sözlə bu gün olduğu kimi, o dövrdə də Azərbaycan xalqı öz azadlığını və istiqlaliyyətini öz mübarizəsi ilə aldı. Əziz həmvətənlər, 2 il tarix üçün o qədər də böyük zaman deyildi. Lakin bu 2 ildə Azərbaycan Cümhuriyyətinin gördüyü işlərin miqyası, əhəmiyyəti və mənası Azərbaycan xalqının həyatında olduqca böyük hadisədir. 28 mayda müstəqilliyini elan etməklə Azərbaycan xalqı ilk növbədə itirilmiş dövlətçiliyini bərpa etdi və 20-ci yüzillik üçün səciyyəvi olan milli dövlət quruculuğuna başladı. Bugün əsrimizin sonunda müstəqil dövlətimizin olması üçün biz Azərbaycan Cümhuriyyətini yaradanlara, ilk respublikaçı dövlətimizi quranlara borçluyuq. Onlar öz böyük əməlləri ilə vahid millət, vahid dövlət ideyasını reallaşdıra bildilər. Azərbaycan xalqının demokratik dövlət qurmaq qabiliyyətinə malik olduğunu nümayiş etdirdilər. Qurduqları dövlətə xalqın qəlbində dərin bir məhəbbət,
və bu məhəbbətdən doğan milli bir iftixar hissi oyada bildilər. Böyük öndərimiz Məhəmməd Əmin Rəsulzadənin dediyi kimi Azərbaycan xalqı demokratiyaya söykənən elə bir cumhuriyyət nümunəsi yaratmışdı ki, öz mahiyyəti və məzmununa görə belə bir cumhuriyyət nəinki Şərqdə, heç Avropada da yox idi. Əziz həmvətənlər, Azərbaycan Cumhuriyyəti dövlət atributlarının, milli rəmzlərin yaradılması, məktəb və mədəniyyətin tərəqqisi baxımından dəyərli işlər gördü. Dövrün bütün çətinliklərinə baxmayaraq, daxili və xarici siyasətdə uğurlu addımlar attı. Çağdaş zamanımızda olduğu kimi o zamanda Rusiya imperatorluğu dağılanda Azərbaycan xalqı silahsız, ordusuz və müdafiəsiz qalmışdı. Bolşevik erməni talanlarından milləti xilas etmək üçün milli ordunun yaradılması Azərbaycan Cumhuriyyətinin ən böyük xidməti hesab edilməlidir. Məhz düzgün müəyyənləşdirilən diplomatik addımlar, qısa vaxtda formalaşdırılan güclü nizami ordu 1919-cu ildə Qarabağda Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü bərpa etməyə imkan verir. Dəyərli yurttaşlarım, ilk Cumhuriyyətimizin yaradıcılarının vətən sevgisi, millət qayğısı bugün hamımız üçün örnək olan mənəvi etik normalardır. O zaman bizim istiqlalımızı məhv edən Rusiyanın özündə də bugün mütərəqqi proseslər gedir. Dostlar, mən təşəkkür edirəm hər birinizə. Təbii Heydər Əliyevin də bu barədə açıqlaması olub. Tiflis şəhərində Vətən Xoyski abidəsinin açılışı ilə olub. Azərbaycan xalqının həyatında ilk dəfə Azərbaycan Demokratik Respublikasının yaranmasında onun böyük xidmətlərini biz bugün böyük minnətdarlıq hissi ilə qeyd edirik. İlk Azərbaycan Demokratik Respublikasının yaradıcıları, onun rəhbərləri Məhəmməd Əmin Rəsulzadə, Fətəli bəy Xankoyski, Əlmərdan bəy Topçubaşev, Nəsib bəy Yusufbəyov və başqaları Azərbaycan xalqının tarixində böyük xidmətlər göstərmişlərdir. Müstəqil dövlətçiliyin, demokratiyanın əsaslarını qoymuşlar və o ağır və çətin dövrdə ilk Azərbaycan Demokratik Respublikasının baş naziri vəzifəsini Azərbaycanın görkəmli oğlu Fətəli Xankoyski özlərinə götürmüşdür və bu vəzifəni layiqincə həyata keçirtmişdir. Azərbaycan xalqı qarşısında böyük xidmətlər göstərmişdir. Cəmi 23 ay yaşaya bilmişdir. O sonra devrilmiş, amma buna baxmayaraq Azərbaycanda dövlətçiliyin, müstəqilliyin, demokratiyanın onlar ilk icraçısı olmuşlar, onlar ilk addımlar atmışlar və 1991-ci ildə Azərbaycan xalqı öz milli azadlığına nail olan sonra və dövlət müstəqilliyini əldə edəndən sonra şübhəsiz ki, bu şəxsiyyətlər və onların içərisində Fətəli Xankoyski bizim üçün öz tarixi xidmətlərinə görə daha da əziz, daha da yaxın oldu. Konqresdən həyəcan keçirən şübhəsiz. Çünki Azərbaycanda demokratiya uğrunda birinci mübariz Məhəmməd Əmin Rəsulzadə olub. Onun çox böyük zəhmətləri olub. Demək olar ki, həlak olub bu yolda. İndinin özündə biz onun əlləri ilə və onun arkadaşları, qardaşları, həmkarları birlikdə yandırılan çırağı elə bil ki, biz götürmüşük özəliyimizə və onu biz gələk qabağa aparaq, xalqımıza işıq yolu göstərək və həmişə demək olar ki, salabiş unudulmaz təbiətdə qalır. Bugün özü görsəydi, sonmaz.
Oğlumuza Allah'ım. Dostlar, deməli mən hesab edirəm ki, Mustafa Kemal Atatürk'ün yolu ilə gedən Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev demokratiya və insan haqlarının Rusiyanın təzyiqlərinin, Rusiya dövlətinin təzyiq maşını olduğunu cənab prezident çox gözəl bilir və cənab prezidentin heç bir halda insan haqlarının pozulmasına yol vermir. Sadəcə Rusiya xüsusi xidmət orqanları Putinin tapşırığı ilə, sifarişi ilə bir çox repressiyalar gerçəkləşdirir və ölkə prezidentinin beynəlxalq nüfuzuna, beynəlxalq miqyasdakı məqsədlərinə mane olur. Azərbaycan Avropaya yaxınlaşdıqca, Türk dünyasına yaxınlaşdıqca, dünyaya yaxınlaşdıqca və müstəmləkəyə məruz qalan ölkələrə yaxınlaşdıqca Rusiya, İran və Çin Azərbaycanı əzməyə, Türk dünyasını əzməyə çalışır və öz cəsus şəbəkələri ilə Azərbaycanda insan haqlarının, demokratiyanın boğulmasına çalışır. Biz bu prosesləri görürük və bu prosesləri obyektiv qiymətləndirən savadlı, intellektual gənclərimiz var və o gənclərimizlə işləməliyik. Moskvanın təbliğatına, Moskvanın televiziyalarının təbliğatına son qoyulmalıdır. Rus dilli təbliğatlara son qoyulmalıdır. Rus dili qadağan edilməlidir. İctimai nəqliyyatda, ictimai həyatda, televiziyalarda və ailələrdə ümumiyyətlə Rus dili qadağan edilməlidir. Valideynlərin 70 il Rus müstəmləkəçiliyində yaşamasını bəhanə edərək övladlarını manqurt sürüsü kimi Rus məktəblərinə qoyan insanlar bədbəxt, vətəninə, dövlətinə nifrət edən insanlardılar. Üç rəngli bayrağına nifrət edən insanlardır. Mən biraz öncə bir xəbər oxudum ki, SSR bayrağını dalğandıran antimilli ünsür saxlanılıb. Və bir çox dövlət orqanlarında, hətta Xəzər rayon İcra Hakimiyyətinin qarşısında Azərbaycan Respublikasının dövlət bayrağının olmamasını göstərmişdik. Azərbaycan Respublikasının Ali Məhkəməsinin önündə, Dövlət Bayraq Meydanının önündə, Əmək Əhalinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin binasının önündə, Azərbaycan Türkiyə Universitetinin binasının önündə Azərbaycan Respublikasının dövlət bayraqlarının olmamasını aşkarlamışdıq, çəkmişdik və bunu yol verilməz hesab etmişdik. Necə olur ki, ölkə prezidenti 5 dəfə and içmə mərasimində konstitusiyaya əl basır, Azərbaycan Respublikasının bayrağını, gerbini öpür. Amma heç bir icra başçısı, heç bir nazirlik nə konstitusiyaya əl basır, nə bayrağı öpür, nə qazilərlə görüşdə bayrağımızı, gerbimizdən istifadə edir, nə də bizim dövlət himnimizi tədbirlərdə səsləndirir. Bu yol verilməz bir haldır. Bu prezidentin yürütdüyü siyasətə ziddir. Mən hətta prezidentimizin dövlət himnimizi ifa elədiyi ilə bağlı bir video görmüşdüm. Və bu videonu yaxın gündə paylaşacağım. Dövlət başçısı məktəbin musiqi kabinetinə baxdı. Burada Azərbaycanın dövlət himni ifa edildi.
Dostlar, deməli Prezident İlham Əliyev bütün and içmə mərasimlərində hətta konstitusiyaya bağlı Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının Konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. 2003-cü ildə Azərbaycan Respublikasının Baş naziri İlham Əliyevin and içmə mərasimində çıxış edildiyi bir məsələdir. Hətta biz Milli Fədali Hərəkatı səhifəmizdə Prezident İlham Əliyevin deməli üzr istəyirəm, mitinqdəki çıxışına da səsləndirim. Mən bu dəstəyi hiss edirəm, onu görürəm, ona arxalanıram və xalqın dəstəyi ilə Heydər Əliyevin siyasətini davam etdirəcəm. Baxın, sərbəst toplaşma azadlığı deyirsiniz. Baxın. Görün nə qədər insanlar 2003-cü ildə prezidentliyə namizəd İlham Əliyevin mitinqinə gəlib. Baxın. Bu seçkilərdə iştirak etməyəcək. Bu seçkilərdə mən iştirak edəcəm. Və xalqın dəstəyi ilə Azərbaycan Respublikasının prezidenti cənab Heydər Əliyevin siyasətini davam etdirəcək. Dostlar, burada Elçi bəyin də and içmə mərasimində çıxışı da var idi. Mən həmin çıxışı da səsləndirim sizə. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini vicdanla həyata keçirəcəyimə, Azərbaycan Respublikasının Konstitusiyasına və qanunlarına dönmədən əməl edəcəyimə, vətənimizin suverenliyini və ərazi bütövlüyünü göz bəbəyi kimi qoruyacağıma, Azərbaycan Respublikası vətəndaşlarının hüquq və azadlığının keşiyində duracağıma, xalqın yüksək etimadını doğrulacağıma and içirəm. Və Heydər Əliyev and içmə mərasimində əvvəlcə bilirsiniz də o parlamentin sədri olur. 15-də ölkənin ali qanunvericiliyi orqanına Baxın, 34 nəfər iştirak edib, 39 nəfər iştirak edib, 34 nəfər lehinə. Yəni böyük səs çoxluğu ilə parlamentin sədri seçilir. Baxın. Digər and içmə mərasimində onun çıxışı var, onu da səsləndirək. Bir dəqiqə. Burada 2003-cü il kitabınçı. Üzr istəyirəm. Xas kitabı videosunda var. Mən deməli prezident səhifəsində onu paylaşmışam. Prezident səhifəsində bizə dəqiqə dostlar. Prezident səhifəsində deməli Yeni Azərbaycan Partiyasının yaranmasının dönümü ilə bağlı deməli paylaşımda onu görəcəksiniz.
Baxın. Əlimi Azərbaycan Respublikasının Konstitusiyasına basaraq and içirəm ki, bilimi, təcrübəmi, qüvvəmi Azərbaycan xalqının rifahına, Azərbaycan Respublikasının rifahına həsr edəcəyəm. Dostlar, deməli, prezidentin sərəncamı ilə keçirilən and içmə mərasimində, daha doğrusu parlament iclasında da deməli, barədə üzr istəyirəm. Deməli, 2003-cü ildə 2003-cü il deməli parlament iclasında bir səhifəm vardı, parlament səhifəsinə girək, dostlar. Parlament səhifəsində həmin video paylaşılmışdı. Deməli, dostlar, Yeni Azərbaycan Partiyası sədrinin birinci müavini İlham Əliyev Azərbaycanın baş naziri seçilib. Milli Məclisin növbədən kənar iclasında onun baş nazir təyin edilməsinə razılıq verilir. Prezidentin bu sənəd əsasında İlham Əliyev Azərbaycan Respublikasının baş naziri təyin edib. Baş nazir postundan istefa vermiş Artur Əfzadə isə prezidentin fərmanı 101 nəfər yüzsüz lehinə 102 nəfərin iştirakı var. Çoxluğu ilə. Dostlar, deməli, vitse-prezidentlik məsələsindən bağlı videoda mən səsləndirim. Deməli, 15 bir dəqiqə özür istəyirəm. Budur məncə. 91-ci Bir dəqiqə. Deməli, dostlar, yəqin ki, budur. Bu dəqiqə, budur. Bu da yəqin ki, budur. Bugün mənim sərəncamımla Mehriban Əliyeva Azərbaycan Respublikasının birinci vitse-prezidenti vəzifəsinə təyin edilib. Mehriban Əliyeva uzun illərdir ki, ölkəmizin ictimai-siyasi həyatında, mədəni həyatımızda mühüm və fəal rol oynayır. Mehriban Əliyeva Yeni Azərbaycan Partiyasının sədr müavinidir. Yeni Azərbaycan Partiyası ölkəmizin aparıcı siyasi qüvvəsidir. Cənubi Qafqazın ən böyük partiyasıdır və bugün Yeni Azərbaycan Partiyasının üzvlərinin sayı 700 minə yaxınlaşır. Mehriban Əliyeva 2005-ci ildən Azərbaycan Milli Məclisinin deputatıdır və deputat kimi çox böyük işlər görüb, təmsil etdiyi dairənin sosial, iqtisadi problemlərinin həlli işində çox böyük addımlar atıb, seçicilərlə daim təmasdadır və onun deputat kimi əsas fəaliyyəti seçicilərin problemlərinin həlli ilə bağlı. Eyni zamanda deputat kimi Mehribanın çox geniş beynəlxalq fəaliyyəti də var və bu fəaliyyət nəticəsində müxtəlif ölkələrdə qazandığımız dostların sayı
artıbdır. 2004-cü ildən bugünə qədər Mehriban Əliyeva Ulu Öndərin adını daşıyan Heydər Əliyev Fondunun prezidentidir. Heydər Əliyev Fondu onun rəhbərliyi altında nəinki Azərbaycanın, hesab edirəm ki, regionun ən böyük və nüfuzlu ictimai təşkilatına çevrilmişdir. Heydər Əliyev Fondunun çoxşaxəli fəaliyyəti Azərbaycan xalqı tərəfindən yüksək qiymətləndirilir. Fondun təşəbbüsü ilə bir çox önəmli layihələrə, proqramlara start verilmişdir. Onların arasında xüsusilə Yeniləşən Azərbaycana Yeni Məktəb proqramı qeyd edilməlidir. Bu proqramın başlanması nəticəsində son 13 il ərzində ölkəmizdə 3000-dən çox məktəb əsaslı təmir olunub və ya yenidən tikilmişdir. Digər layihələr ölkəmizin hər tərəfli inkişafına xidmət göstərmişdir. Heydər Əliyev Fondunun xətti ilə minlərlə insan fondun dəstəyi ilə tibbi müalicə ilə təmin edilmişdir. Bir çox hallarda Əziz dostlar, mən aldığım bir kəşfiyyat məlumatına görə İsveçrənin Sürük şəhərində zəngin iş adamlarının klinika açması bağlı Heydər Fondunun İsveçrədəki filialı ilə, yəni Avropa İttifaqının filialı ilə, Avropa İttifaqı ilə birgə həyata keçirilir layihələr sözün düzü mətbuata çox açıqlanmır. Çünki Türkiyənin Milli İstihbarat Təşkilatı bu informasiyanı bizə ötürür və çox sevindirici haldır ki, bizim Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyində çalışan Azərbaycan Respublikasının prezidentinin əziz övladı, Dövlət Təhlükəsizlik Xidmətinin ən saylı hərbi hissəsinin məzunu və o cümlədən Ada Universitetinin Politologiya Fakültəsinin məzunu, gələcəyin Azərbaycanın prezidenti Heydər İlhamoğlu Əliyev İqtisadiyyat Nazirliyində şöbə müdürüdür. Əslində, bu yüksək vəzifənin təyin edilməsində İqtisadiyyat Nazirimiz hörmətli Mikayıl Cabbarov cənablarının və Azərbaycan Respublikasının baş naziri Əli Əsədov cənablarının və Azərbaycan Respublikası prezidenti cənab İlham Əliyev cənablarının əvəzsiz xidməti var. Və bu əvəzsiz xidmətlərə görə biz Mustafa Kemal Atatürk'ün irəli sürdüyü etatizm prinsiplərinə, konstitusiyalı dövlət prinsiplərinə, dövlət tərbiyəsinə, dövlət gənələklərinə uyğun şəkildə çıxışlar etməliyik. Və dördüncü hakimiyyət Azərbaycan mətbuatının dövlətin mənafeyini, dövlətin müstəqilliyini qorumağa, prezidentin yürütdüyü siyasəti təbliğ etməyə hesablanır. Prezident bir çıxışında mənə siqnal verin mesajını vermişdi. Biz hətta prezidentin bir çıxışını deməli paylaşmışdıq. Mən həmin deməli çıxışı sizə səsləndirim. Hətta təqsirləndirilən şəxslər olan siyasi məhbuslarla bağlı məsələləri prezident administrasiyasına çatdıran alilərin məktubunu olduğunu dedi. Bütün məktublara baxılacaq. Burada müxtəlif təkliflər var, müxtəlif şikayətlər var, xahişlər var. Məhkəmə işləri. Yəni məhkəmə işləri deyəndə, yəni ki, bilirsiniz də, Xətai rayon məhkəməsi, Ağır Cinayətlər Məhkəməsi, Ali Məhkəmə və bizim iştirak etdiyimiz məhkəmələr prezidentin 28 dekabr 2024-cü il sərəncamı ilə konstitusiya və suverenlik ilə bağlı məhkəmə hakimiyyətinin nə vəziyyətdə olduğu ilə bağlı bir vəziyyətin nə qədər vətəndaşın müstəqil şəkildə heç bir xarici ölkədən maliyyələşmədən müstəqil şəkildə jurnalistika fəaliyyəti ilə məşğul olmaq, hətta seçdiyi prezidenti tənqid etmək belə
bəzi hallarda Rusiyanın xüsusi xidmət orqanlarını təxribatlarına məruz qalır. Prezident əslində maraqlıdır ki, prezident tənqid olunsun. Prezident tənqid olunanda müəyyən islahatlar aparılır. Və prezident islahatları daha asan həyata keçirə bilir. Hətta prezident mühüm bir sərəncam imzaladı. İcra hakimiyyətinin dövlət atributlarının əsasnamələri haqqında sərəncam imzaladı. Biz dəfələrlə bir çox icra hakimiyyətləri orqanlarında dövlət atributlarının Konstitusiyanın 75-ci maddəsinin pozulması ilə bağlı açıqlama vermişdir. Hətta Şüvəlanda polis haqqında qanunun tələblərini, vəzifə səlahiyyətlərini aşan Azərbaycan Respublikası vətəndaşının olduğunu qeyd edərək həmin şəxsin cinayət törətdiyini qeyd etdik. Həmin şəxs vəzifəli şəxs idi. Həmin şəxs tutduğu vəzifədən azad edildi. Amma biz həmin orqanın hansı olduğunu demək istəmirik. Yəqin ki, Daxili İşlər Nazirimiz İstintaq Komitəsi bu barədə açıqlamalar verib və cənab prezident 2013-cü ildə çıxışında qeyd elədi ki, bir nəfər polis əməkdaşı söhbət vəzifəli şəxslərdən gedir. Yəni, əslində demək istədi ki, bir nəfər Daxili İşlər Naziri əməkdaşı cəzalandırılmayacaq. Demək, o deməkdir ki, Daxili İşlər Nazirinin daxili işlərinə qarışmayacaq mesajını verməkdir. Çünki Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov cənabları Daxili İşlər Nazirini, polis əməkdaşlarını, rəislərini tam nəzarət etmə qüdrətindədir və polis haqqında qanunu pozan insanların tutduğu vəzifələrdən azad edir və bunlar mətbuata dövlət sirri kimi, hərbi sirr kimi açıqlanmadığı üçün insanlar elə zənn edirlər ki, belə bir hallar yoxdur. Və mən hesab edirəm ki, Elşad Hacıyevin bir Xural TV-yə müsahibəsi var idi. Bilirsiniz ki, Daxili İşlər Naziri Mətbuat Xidmətinin rəhbəridir. Və bu hər bir əməkdaşa təlqin edilir ki, biz bu kriminogən durumdan arxayınlaşmalı deyilik və dövrün çağırış və təhdidlərinə paralel olaraq sistemli iş aparılır və xüsusən Bakı şəhərini digər paytaxt şəhərlərini, xarici ölkələrin paytaxt şəhərlərlə müqayisə etsək və vəziyyətin nə qədər Azərbaycanda, xüsusən paytaxtda yaxşı olduğunu görə bilərik. Məsələn, elə ölkələr var ki, ad çəkməyib. Saat müəyyən vaxtdan sonra şəhərə çıxmaq olmaz, şəhərin elə küçələr var, ora ümumiyyətlə tək və mühafizə olmadan getmək olmaz. Belə hallar var və bütün deyim ki, baş verən ölkəmizdə kriminal hadisələrlə bağlı onun baş verdikdə onun gündəlik təhlili və analizlər aparılır. 3 aylıq, 6 aylıq, 9 aylıq, 1 illik yekun nəticələr hər biri təhlil olunur ki, biz harada səhv etmişik ki, bu hal baş verib. Necə olmalıydısa bu hal baş vermədi. Yəni, o negativ hallar olur da, təbii ki. Ümumən, negativ hallar deyilməli deyil ki, olur. Ancaq tutaq ki, bugün hansısa bir cinayət baş verirsə, o cinayətin qarşısı alına bilərdimi? Biz hansı tədbirləri görməliydik ki, o cinayət ümumiyyətlə baş verməsin? Və bütün bunlar hər biri istintaqla, əməliyyat axtarış yolu ilə araşdırılır. Ümumən, mən bir Azərbaycan vətəndaşı kimi qürurla deyə bilərəm ki, bugün Azərbaycanda kriminogən durum olduqca sabitdir və bu narkotiklərin qanunsuz dövriyyəsinə qarşı aparılan mübarizə ümumən talama cinayətləri və digər ictimai təhlükəli əməllərin baş vermə və törədilmə indeksində xeyli... Dostlar, mən Rusiya səfirliyində zorla gətirilənkən mənə Rusiyanın səfirliyində mənə dedilər ki, biz qaçaqmalçılıq yolla şimal sərhədlərinə gətiririk və
İstəsən sənin cibinə narkotik atarıq, sən ağlın başına gələr, bir də Rusiyanın əleyhinə danışmazsan. Mən onun həmin adamı çox pis şəkildə cavab verdim və qeyd elədim ki, bura sənin Rusiyanın xarabası deyil, bura Azərbaycandır. Sən Azərbaycan Respublikasının müstəqilliyini və ərazi bütövlüyünə qəsd eləmişsən və bizim müstəqilliyimizi 70 il əlimizdən almışsan, ziyalılarımızı güllələmişsən, ölkə olaraq güllələmişsən, təyyarəmizi vurulmuşsan və SOCAR-a məxsus şirkətə zərər vurmuşsan, həm Ukraynada, həm ölkə daxilində Avropaya qaz nəqlinin qarşısını almaq üçün bu cinayətləri törətmişsən. Lukoil şirkətin Azərbaycanda bir çox benzin doldurma məntəqələri var. VTB Bank var, məsələn, Rusiyanın cinayətkar şəbəkəsidir. Çirkli pullar orada yuyulur və qanunsuz kreditlər satılır və ona görə də bu cinayətləri törətdiyinə görə cəzanı alacaqsan. Mənə o xatırlatdı məsələ. Elşad Hacıyevi davamında dinləyək. Aşağı düşmə, yəni azalma fərqi yaradıb. Bugün biz deməliyik ki, bugün bu qayda, tələblər, vətəndaşın təhlükəsizliyi, onun ictimai qayda, ictimai təhlükəsizliyə verdiyi töhfə nə səviyyədədir? Və vətəndaş dövlət qurumunun əməkdaşı qədər öz təhlükəsizliyinin qarantı olmaqda nə qədər fəaldır və burada nisbətən bir qədər araşdırmaya, düşünməyə ehtiyac var. Çünki hər bir işi polis görməlidir, hər bir yerdə polis olmalıdır. Yəni, bu dünya ilə müqayisə etsək, xüsusən Avropa ölkələri ilə konkret nümunələr var ki, bunu elmi əsaslarla da izah edirlər ki, hər bir vətəndaş mundirsiz polis olmalıdır. Biz bugün vətəndaşı mundirsiz polisə çevirə bilmişikmi? Və bugün vətəndaş hansısa kompleksdən xilas olmaqla hansısa bir cinayətkarın və başqa bir nümunə çəkim, qonşuda ağlayan, çığıran uşağın səsinə nə qədər digər qonşu etinasız qala bilir? Və o səs, o siqnal, o çığırtı o qonşuda həyəcanlı olduğunu, qorxunun olduğunu, təhlükənin olduğunu... Ona görə dostlar, bilirsiniz, mən Elşad Hacıyevin çıxışlarına çox vaxt ayırmaq istəmirəm. Çünki zaten dedikləri həqiqətdir. Mən bir daha təşəkkür edirəm hər birinizə. Və biz qorxmuruq, çəkinmirik. Hüquq-mühafizə orqanlarına da və xüsusi xidmət orqanlarımıza da müraciət edəcəyik. Biz ölkəmizi, dövlətimizi sevən insanlarıq və heç bir zaman biz əyri yolla bir iş tutmamışıq. Ailə üzvlərimin hər biri şərəflə, ləyaqətlə dövlətə vergi də veriblər və dövlətdən çox layiqli, yüksək rifah halında maaş alırlar və ümumiyyətlə bizim dövlətdən narazılığımız yoxdur. Bizim narazı olduğumuz məsələ təbii ki, Rusiya xüsusi xidmət orqanlarının bizim ölkəmizə qarşı, dövlətimizə qarşı, vətəndaşlarımıza qarşı, dövlət orqanlarımıza qarşı törətdikləri cinayətlər, təxribatlar, terrorlar və öz sızdırdıqları cəsus şəbəkələrdir. Bizim narazı olduğumuz onlardır və onlara qarşı biz amansız mübarizəmizi aparacaq. Ona görə də dostlar, biz difai hərəkatının yolu ilə gedirik və son damlamıza qədər bu yolu davam edəcəyik. Heç kim bizi bu yoldan döndərə bilməyəcək və dilimizi, ana dilimizi əlimizdən ala bilməz, bizi zorla ruslaşdıra bilməz və mən çox təəssüflənirəm ki, KTV-də, Azərbaycan, Ailə TV-də Azərbaycan dilinə uyğun olmayan, Azərbaycana yad olan Rus telekanalları, Rusiya telekanalları başdan ayağa anti-Azərbaycan, anti-Avropa, anti-demokratiya, anti-hüquqi təbliğatlar aparır. Rusiyanın hərbi təcavüzünü haqq qazandırır. Rusiyanın dünyada törətdiyi terror təşkilatlarının, qurduğu PKK, ASALA terror təşkilatlarını yaradıb. Daşnak Üstün Partiyasını yaradıb. Ermənistan dövlətini yaradıb. Gürcüstan dövlətini yaradıb.
İran İslam Respublikasını yaradıb və Azərbaycan ərazilərində qurduğu dövlətləri sadalasaq biz saymaqla bitməz. 70 il bizim müstəmləkə şəraitində yaşadıb. Ona görə də mən dostlar hesab edirəm ki, canlı yayımda YouTube kanalında olacaq və YouTube kanalı vasitəsilə insanlar izləyəcəklər və bizim hesablarımız bərpa olunacaq və heç nədən qorxmasınlar, son damlamıza qədər fəaliyyətimizi, Milli Fədai Hərəkatı olaraq fəaliyyətimizi şəffaf şəkildə göstərəcəyik. Biz prezidentimizə və dövlətimizə, xalqımıza və demokratik dünyaya bağlıyıq və beynəlxalq dünyaya bağlıyıq və təqsirlərindən şəxslərin, günahsız şərlənən insanların, Rusiya xüsusi xidmət orqanları tərəfindən Putinin verdiyi cəzaların və işgəncələrin qurbanlarıdırlar. Putinin tutduğu insanlardılar və onlar Putinin törətdiyi cinayətlərinə görə Ramiz Mehdiyev və yaxud da Adnan Əhmədzadə bir çox icra başçıları var. Onlar da boyunlarını almalıdırlar və Qondarma Dağlıq Qarabağ Respublikasının cinayətkarları da boyunlarını almalıdırlar ki, bu cinayətləri məhz Vladimir Putinin göstərişi ilə yerinə yetirib, Vladimir Putin nə göstəriş verib, biz ona əməl etmişik desinlər və mənə elə gəlir ki, bəraət almaq üçün səmimi olmalıdır və təbii ki, 98-ci ildə Azərbaycan Respublikasının 3-cü prezidenti Heydər Əliyevin sərəncamı ilə, fərmanı ilə ölüm cəzası ləğv olunub. Yəni onlara ölüm cəzası verilməyəcək. Amma ən azından bu törətdiyi korrupsiya cinayətlərini, qaçaqmalçılıq, vergidən yayınma, dələduzluq, hədə-qorxu maddələri ilə həbs olunanlar ən azından Vladimir Putinin göstərişlərini yerinə yetirdiklərini boyunlarına alsalar, bəlkə də bəraət alarlar, bəraət hökmü çıxar və onlar bir daha bu yolda olmazlar. Vladimir Putinin xidmətçiləri olmazlar. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin xidmətçisi olarlar. Çünki Azərbaycan Respublikasının prezidenti 5 dəfə əhalinin səs çoxluğu ilə seçilib və əhali İlham Əliyevdən narazı deyil. Əhalinin narazı olduğu Rusiyadır. Rusiyadan narazıdır. Rusiyanın cəsus şəbəkələrindən narazıdır. Dövlət orqanlarından narazı deyil. Və bunu artıq xalqımız və dövlətimiz bilməlidir və biz də bunu insanların diqqətinə çatdırırıq. Bizi kimsə psixi pozuntulu insan kimi təqdim edənlər yanılırlar. Çünki psixi pozuntulu insan yol hərəkəti qaydalarını pozar, konstitusiyanı pozar, korrupsiya ilə məşğul olar, seçkiləri saxtalaşdırar. Baxın, psixi pozuntulu olan insan seçkilər zamanı mən şəhid ailəsiyəm, seçki saxtakarlığını edirəm, niyə qarşısını alırsan deməz. Psixi pozuntulu olan insan deyər ki, mən dayanacaqda olmayan yerdə saxlamaq istəyirəm, mən həkimə rüşvət vermək istəyirəm. Ümumiyyətlə, rüşvət verən, rüşvət alan insanlar psixi pozuntulu insanlardır, anormal insanlardır. Qırmızı işıqdan keçən piyadalar anormal insanlardır. Yol hərəkəti qaydalarını pozan insanlar anormal insanlardır. Mən psixi pozuntulu insanları avtobus sürücüsünü döyən, qadın haqlarına qarşı çıxan, qadınlara qarşı təcavüz edən insanları mən psixi pozuntulu insan sayıram. Və ona görə mən çox vaxtınızı almaq istəmirəm. Bir daha hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun. Gələn görüşlərdə.